43 namizəd şəhərdən biridir. Bakı müxtəlif vəkillara zəngin bir kitaba bənziyir. İlk Avropa oyunları, 4-cü İslam Dərbəyi oyunları, Formula 1 Azərbaycan qramfısı və digər müəssəqət tədbirlərin hər birinin öz hekayəsi var. Bugün burada Bakı Expo 2025 üçün gənclər arasında Est müqavilərin başlanıcılığı elan edilir. Bu il Azərbaycanda növbəti prezident seçkilər keçiriləcək. Əminəm ki, ölkə gəncləri, dövlətimizin və xalqın bu günü və gələcəyini yorulmaz əzgarlıqla, siyasi məsuliyyət və uzaq görənliyi yüksək peşəkarlığa təmin edən prezident Cənab İlham Əliyev öz səsini yekdikliklə gələcəklər. Bir daha bizə qarşımızda sütəmin edirəm. Hər bir şey uğurlar arzulayın, bizə görə çox sağ olun.